Gəncə Olimpiya İdman kompleksində əməkdar məşqçi Firidun Həsənovun xatirəsinə həsr olunan Yunan-Roma güləşi üzrə Respublika turniri keçirilir. 2 gün davam edəcək yarışın ilk günündə əvvəlcə açılış mərasimi baş tutub. Rəsmi hissədə çıxış edənlər Firidun Həsənov haqda danışaraq onun Azərbaycan güləşinə qabiliyyətli idmançılar yetişdirdiyini diqqətə çatdırıblar. Ardından yarışın bədii hissəsində yeniyetmə pəhləvanlar cəngi sədalar altında meydana gələrək mübarizələrə start verilib. Respublika turnirində 18 komandadan 100-ə yaxın güləşçi qüvvəsini sınayır. 3 yaş qrupunda 1998-99 və 2000-ci il təvəllüdlü pəhləvanların mübarizəsində Gəncə idmançıları ilə yanaşı Bakı, Sumqayıt, Abşeron, Şirvan, Hacıqabul, Kürdəmir, Lənkəran, Cəlilabad, Göyçay, Tərtər, Naftalan, Beyləqan, Qazax, Ağstafa, Daşyazan, Şəmkir, Goranboy və Balakən güləşçiləri də qalib olmaq üçün döşək üzərində hünərlərini sərgiləyir. Bildiyiniz kimi Təhsil Respublika İdman Mərkəzinin Gəncə filialının təqvim programına əsasən biz ən əvvəl olaraq Firidun müəllim xatirəsinə həsr edilmiş turnirlər keçiririk. Növbəti il, yəni 2014-cü ildə bu günə bu yarışı planımızda var idi keçirməyə. O da baş tutdu. Yarışda bir çox komandalar iştirak edir. Bu da əsas məqsədimiz odur Firidun müəllimin xatirəsini yad eləmək, gələcək nəsillərə Firidun müəllimi tanıtmaq, o cümlədən bu yarışda perspektivli idmançıları tapıb aşkar edib ortaya çıxartmaq.